Gəncədə təhsil idman məktəbləri arasında keçirilən futbol üzrə Respublika yarışının final mərhələsinə yekun vurulub. Birinciliyi bir həftə davam edib. 2003-cü il təvəllüdlü futbolçular arasında təşkil olunan yarışın final mərhələsinin ev sahibliyi ilk dəfə Nizami yurduna həvalə olunub. Buna dək həlledici oyunlar Bakı və digər regionlarda keçirilib. Final mərhələsində 6 zonanı təmsil edən 12 komanda qüvvəsini sınayıb. Kollektivlər hərəsində 6 komanda olmaqla 2 qrupda mübarizə aparıblar. Yarışda Gəncə komandası ilə yanaşı Bakı, Sumqayıt, Qax, Ağsu, Bərdə, Ağdam, Tovuz, Astara və Lənkəran təmsilçiləri də iştirak edib. Hər il zona mərhələsi burada təşkil olunurdu. Ancaq ilk dəfə olaraq günkü bizim bazada yaradılmış şərait imkan verdi ki, final mərhələsində məhz Gəncə şəhərində bizim Təhsil Respublika İdman Mərkəzinin Gəncə filialının bazasında keçirilsin. Yarışa həm qonaqların qarşılanması, eyni zamanda yarış iştirakçılarının yerləşdirilməsi və yarışın yüksək səviyyədə təşkil olması üçün əlimizdən gələni etdik və bundan sonra da çalışacağıq ki, belə yarışların, belə respublika ümumiyyətli yarışların məhz Gəncədə keçirilsin və bu da imkan yaradır ki, bizim şəhərimizin yeniyetmə gənclərinin idmana daha da maraq artsın. Yarışın son günü ilk olaraq 3-cü yer uğrunda qarşılaşma baş tutub. Bu oyunda Sumqayıtın Uşaq Gənclər İdman Məktəbi Bakının təhsil komandası ilə üz-üzə gəlib. Daha yaxşı təsir bağışlayan Gənclik şəhərinin təmsilçisi 2-0 hesabı ilə qələbə qazanıb. Həlledici görüşdə isə Gəncə Təhsil İdman Məktəbi paytaxtın vətən komandası ilə qarşılaşıb. Meydan sahibləri rəqibini penaltilər seriyasında 5-4 hesabı ilə üstələyərək təhsil kubokuna yiyələniblər. Sonda ilk 3 pillədə qərarlaşan komandalar diplom və kubokla təltif edilib. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Gəncə.